Bugün Zərif xanımla patientimizə kombinə əməliyyat icra edirik. Zərif xanım patientə implantla dikləşdirmə, süd vəzi dikləşdirməsi, abdominoplastika və mən vaginoplastika icra edirəm. Və burada bir nüansı xanımlarımıza çatdırmaq istəyirəm ki, patientimizin son doğuşundan səhv eləmirəmsə 3 il artıq keçib. Yəni patient tam süd vermə dövrünü bitirib, artıq çəkidən azad olub, hormonal fonu tam bərpa olunub və bugün biz ona, yəni vaginoplastika eləmək olardı, amma bugün artıq Zərif xanımına abdominoplastika və süd vəzi dikləşdirmə əməliyyatı icra eləyir.